Salam əziz tamaşaçılar. Bugün sizə köhnə əşyaların, qədim əşyaların bərpasından, restorasiyasından biraz danışmaq istəyirəm. Gördüyünüz biri böyük, biri nisbətən kiçik olmaqla qənd doğrayandır. Yaşları çoxdur. Veriblər ki, bərpa olunsun, restorasiya olunsun. Əsas problem o idi ki, altlıqları çürümüşdü, taxta hissələri, əl tutan yerləri laklanıb, dəmirin üstündəki paslar təmizlənib, hal-hazırda yenə də təmizlənməsi davam etdiriləsidir. Sonradan dəmir hissələrinə də xüsusi örtük vurulasıdır. Sonradan bu evdə olan qənd doğrayan sizə göstərirəm ki, biləsiniz nə vəziyyətdə olur son görünüşü. Son görünüşü bu vəziyyətdə olmalıdır. Altlığı hazır olandan sonra. Taxta hissələri hazır olandan sonra biraz da görünüşü gözəl olsun deyə üzərində yandırma üsulu ilə naxışlar işlənilir. Evlərdə, əksər evlərdə var. Qənd, kəllə qənd, şirini doğranması üçün istifadə olunur. Elə insanlar var ki, köhnə əşyaları atırlar. Dəyər dəyməzinə satırlar. Çalışın bu cür əşyaları itirməyəsiniz. Atmayasınız. Ustalara təhvil verib məqbul qiymətə yenidən ikinci nəfəs bəxş eləyəsiniz. Bu qədər. Sağ olun, sağlıqla qalın.